Futbolsuzlar UEFA Avropa Liqasında 5-ci turun maçları təşkil olunub. A qrupunda qərarlaşan Qaraqov komandası ev oyunlarını keçirdiyi Türkiyədə İsrailin Maccabi Tel Aviv kollektivi ilə qarşılaşıb. İstanbul şəhərindəki Başakşəh Fatih Terim stadionunda reallaşan görüşdə qalıb müəyyənləşməyib. Hər iki bir dəfə fərqlənən tərəflər meydanı 1 xalla tərk ediblər. Qarşılaşmada hesab u qonaqlar açıblar. İsraildəki görüşdə olduğu kimi bu dəfədə Yonahan Cohen adını tabloya yazırıb. 0-0 Köhlən atlar ilk hissədəca bunun cavabını verə bilər. 37-ci dəqiqədə Xaimer Romero tabullakir rəqəmləri eyniləşdirib. Fasadan sonra tərəflərin hesabı dəyişmək cəhdləri bəhrəsini verməyib və 90 dəqiqə sürlə yekunlaşıb 1-1. Bununla da ölkə çempionumuz cari mövsüm qrup mərhələsində ilk xalını qazanıb. Çətin oyun oldu. Yaxşı komandaya qarşı oynuyurduq. Və istəyirdik ki yaxşı oyun görsədək və xal qazanaq. Amma qalibiyyət üçün oynırdıq. Şükürlər olsun ki bir xal qazandıq. Çünki oyunun gedişatı hər an dəyişə bilərdi. Həm rəqib fərqlənə bilərdi, həm biz. Amma oyuna görə uşaqlara təşəkkürümü bildirmək istəyirəm. Çoxlu mübarizə apardılar, xarakter göstərdilər və nəticədə bir xal qazandıq. Qeyd etdik ki, Köklən atlar qrup mərhələsində son maçlarına dekabrın 10-da çıxacaqlar. Ağdamlar İspaniyada Villarealla müqabiləni ağydınlaşdıracaqlar.